Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Avqustun 22-si saat 12:00-dan 12:25-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basar Keçər rayonunun Əzizli, Aşağı Şorça və Dərə yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər rayonunun Yerlicə və Gədəbəy rayonunun Daryurt yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Biqaza Nazirlikdən bildirilib. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə cavab tədbirlər görülüb.